festivinin və üçümüz verilişinin daimi izləyiciləri. Bilirəm, dünənlər bu səs üçün darıxmışdınız və yenə də eyni məkanda, eyni saatda üçümüz verilişi efirdədir. Axşamınız xeyir dəyərli tamaşaçılar. Nə deyəm? Axşamınız xeyir olsun dəyərli tamaşaçılar. Əslində dünənləri çox sakitliyirdi, çox yaxşı oturur söhbətlər. Marifləndirici söhbətlər eləyirdi. Marifləndirici. Hə, o mariflənmək odursa, valla mən istəmirəm mariflənmək. Allah haqqı. Dünən kankı... Yəni, ən azından yersiz-yersiz oynamırdıq. Şit-şit deməyəcəm, çünki pis çıxacaq. Amma ona yaxın bir şey eləmirdik. Nə bilim, valla. Amma bir şey deyim sənə, neynə razıyam? Dünən həqiqətən sakitçilikdə, əsr axsaqqal havası. Hə, hə, hə. Sən o simptomların başlayıb, sakitçilik istəyirsən, dəniz qırağı istəyirsən. Valla, bura sənə çıxı. Dəniz qırağı olmasa da. Gəl bir dəniz qırağında obyekt tapaq sənə çıxı. Ged rahat otur orada, balıq ilə tutur. Dəniz qırağı olmasa da, əsas odur ki, belə televizyon aşağı, səsi aşağı ilə başıma düşür. Neyin yəndə? Alım səsini aldım. Allah sənə şəfa versin, qardaş. Allah şəfa versin. Allaha qurban olum. Allah şəfanı verir mənə. Allah ən gözəl mənə. Çünki sən biraz dünənlərini asaz edin, gələ bilmədin. Əslində, Allahın mənə şəfa verməyi sənə sərf eləmir. Çünki dinc otura bilir. Ondan işimiz yoxdur. Əsas odur ki, nə bilim, valla, uppanıb düşməyəsində, biraz sakit ol. Yaxşı varsan, yaxşı şovumuzu şov eləyir. Əslində, sən də mənim zövqümcəsən. Xəstəsən, görsən. Sən elə malizə olunmamsın. Dünənləri oturub efirdə baxırdım ki, dünənləri zəng eləyəndə nə mənə dedim ki, dedim, biraz da somuz reyting verim də sizə də. Baxmadan, mən olmayacağım, biraz reytingimiz düşürəcək. Dedim, biraz da reyting verim sizə. O nə verilişi də apardınız dünən. Çox qəşək, çox ləzzətdir. Cəmat yoxdur. Özümüz idi, heç kim görmür ki. Bizim qəşək bir qonağımız vardı, Murad. Başa düşdüm, qonaq cür ki. Yaxşı söhbətlər elədi, niyə ki? Maraqlısı oynağımızı... Nə söhbət eləyirsiniz? Məcid oturmuş üçün mesaj oxuyurdu. Sən onu tərifləyirdi, onu sənə tərifləyirdi. Murad arada bir dənə zarafat atırdı ki, siz yumarəsiz. Zarafatı məyə diləmək burada. Nə bilim, nə bilim, sən yumor nətər anlıysan, bilmirəm. Nə bilim, bəlkə də mənim yumor zövqüm o qədər yuxarıdır ki. Dünənləri, amma axsaq qap. Bir şey təsir elədi mənə. Dünənləri... Şükür, sənə nəsə təsir eləyib. Hə, dünənləri Məcid burada dedi ki, sənin adıva şehir istəyirdim, yazım. Aha. Yəni, qabacından xəbər eləsəydin. Dünəndən qaldı mənim ürəyimdə. Mən bu günləri sənə şehir yazmışam. Bəlkə deməyəsən. Bilsən hansı şehirdən dözdə? O şehrin hər cümləsinin baş hərfinin birləşdirəndə sənin adın yaranır. Bir də oradan... Yüngür bir şey verin. Yox, bir dənə, əyib yoxdur. Elə bu vaxt denən tamaşaçılar yaxın ki, hələ ki, tam bilmirlər. Yoxsa bu kəsi paylaşacağım da, görəcəklər hamısı. Biz 1-20 dəqiqə tez başlayırıq, artıq 18.00-dan efirə çıxırıq. Amma əsasən daimi tamaşaçılarımız bizi 18.20-də gözləyirdi deyə, bu 20 dəqiqədə nə tutdum, onu tezdənən eşitlər eşitlər. Yox, amma bir dənə bir şey dedim mənə sənə, bu vaxtda amilə də baxanlar var idi. Biz avazda olağı da götürmüşük, yəni biləsən. Onu da oxuyaq. Raminin baş hərifləri ilə, yəni sətirlərin baş hərifləri birləşdirəndə Raminin adı yaranır. Röyalarıma gəlir ala gözlərin. Röyalarıma gəlir ala gözlərin. Ağzım burnum uçuqluyur, neyniyim? Mənə təsir etmir sənin sözlərin. İstəmirəm yerini dar eyliyim. Neyniyim ki? Qismətim də belədir. Neyniyim ki, qismətim də... Özümüz deyirik, özümüz gülürük rubrikası bitdi. Bəli, bəli. Və mən istəyərdim ki... Təşəkkürlər, Təbriz qardaş. Qardaşlarımız da maşallah evi məclisdən gəyə bilər. Üç qapqara giymişsən bu. Ya, evi yoxdur. Amma qara giymində, zarafası daha da... Siz musiqiçisiniz, sizdən pozitiv gəlməlidir tamaşaçılara. Çünki siz uğur ansamblısınız, uğur götürən rəng qara olmamalıdır. Eyb yox, əmsi. İndi qara günəndə heç kim ağcuna çıxdı. Görsən, mən qara günəm ki, birində tutuzdurum. Və mən, yox, ansambl birazdan təqdim edəcəm. Mən sizlə bugünkü qonağımızı dəvət edəyək. İllərdir tanıram o xanımı. Gözəl müğənimiz, gözəl xanım. Hətta mən deyim ki, 12 video rolikində çəkmişəm. Klip deyil. Sən çəkmişsən. Bəli. Və çox maraqlı olmuşdu. Soruşarıq özündən görəm. Hə, danışaram o barədə. Gözəl müğənimiz Leyla Ramazanlı gəlir. Buyurun, xoş gəldiniz. Buyursun, Leyla Ramazanlı.
Alo, aha efirdeyim, yığacağım seni. Ha, öpürəm səni. Qardaşa, belə rahatdır. Necəsiz deyil? Bu da, nə olursan? Hansıdır? Bu ilə danışın məncə. Yaxşı, siz necəsiz? Çox sağ olun. Sizi gördük, daha da yaxşı olduq. Mən dünənlər biraz pis idim, xəstələnmişdim. Elə bilirdilər ki, mən görmürəm. Oturmuşlar burada dalımca danışırdılar. Mən də baxırdım qırağdan, yığırdım. Amma sizi çox istəyirlər. Hər ayın öz yeri var da. Bəli, mən bilmirəm. Ramin, misal üçün, o dövə-dövə sevənlər var, Ramin bahilənçinədir. Mən çox istəyir, amma o hiss elətdirmək istəmir mənə. Mən onu bilirəm. Gizlədir o sevgisini. Axsaq qalındır da. Nə olsun, əli yanda var. Çox istəyirlər deyəndə, hər ənin öz yeri var. Mən Ülvünün hansı yerdə olmanı bilmirəm, amma evi yoxdur. Evi yoxdur. Leyla xanım, necəsiz? Təşəkkür edirəm. Axşamınız xeyir olsun. Bizi izləyən hər kəsi salamlayıram. Yaxşı, əla. Çox yaxşı. Leyla xanım, mən sizin yadınıza da bəyək sizi gördüm. İki dənə video. Biz birimizi laf çoxdan tanıyırıq. Bəli, tanıyırıq. Yaradıcılığımı laf ilkin dövrlərindən. Deməli, bir dənə klip çəkdik. Video rolik idi. Yadımdan çıxıb adım mənim də. ATV kanalında çəkdik. Gör, neçənizi də çəkiblər ki, yadımda dövrlər. Sənin üçün idi deyəsən. Sənin üçün. Lirika, sənin üçün. Yaxşı da, mama da sağ olsun. Yaxşı pul almışdı. Ha, maması baxdı klipə, Dvaynoy verdi. İmamzad haqqı deyirəm. Nəcə? Başqa klip göstərmişsin mamaya. Salamlar göndəri. Adamın elə çoxlu-çoxlu mamaları var. Mama dəqiq o klipə baxmışdı. Allah bütün analara can sağlığı versin. Amin. Mənim anamın da həyatımda rolu bir başqadır, o mənim ürəyimdir. Yaradıcılığımda da, həyatımda da. Yaradıcılığımda da bir başqa yeri var. Ramin yox, ümumiyyətlə, Raminin işləri özünə məxsus uyğuyla seçilir. Bəli, bəli, elə gündədir ki, yəni ondan başqa isim seçəm. Alqışlayaq. Çünki tərifə layiqdir doğrudan da. Çox təşəkkür edirəm, sağ olun. Əziz, bizim çox sayılı tamaşaçılarımız, gürültülərlə alınmışlar. Görürsən, görürsən, hoppanı düşmək lazım deyil. Və bir şey deyim ki, və mən biraz işlərimə qarşı tələbkaram, bu özümdən asılı deyildir. İstəyirəm ki, qəşəng olsun, rəng gözəl olsun. Orada o sözə uyğun hərəkət olsun. Onlar Ramin hər birini o qədər özünə uyğun seçmişdi ki. İncəliklə. Bəli, ikinci dəfə montajda getdim dedim, o məni çox başa düşdü və çox gözəldi. Uğurlu alındı. Bir 15 il keçərə bəlkə düşdü. Elə haradasa, mən də bəyək yadıma sağladım. Səhv eləmsə, 2007 olardı, olmalıydı. 2007-2008. Şoxdayam, sən 2007-də nəsə çəkə bilmirsən isə. O vaxtdan fəaliyyəti var, əlbəttə. Nə biləm. Bəli, o vaxtda televiziyada, mən sənə deyim, Steadicam işlətmirdilər. İndi bizim əlimizdə Ronin var, çoxlar işlətdilər. İndi ki, baş operatorımız, Space-in baş operatoru Elşən həmən klipin operatoru olubdur. Bəli, həmən klipin operatoru. Elşən də baş operatoru olub. Buradakı baş operatoru. Bu saxtanda siz yaxşı bir iştahatlısı. Bəli, onda Steadicam çox ağır idi. Biz ondan yaxşı bir iş çıxartdıq ortaya. Gözəl iş alınmışdı. Amma YouTube-da tapmadım onu. Onu yükləyədim. Çünki elə materiallar var ki, yox, orada yenilənmə işlər getdi biraz. Bəzi materiallar var ki, biz ora qoymamışıq. Oğurlanma olanda YouTube avtomatik onu silir. Kimisə klipini götürüb çəkiblər sizin üçün. Yox, yox, yox. Da görüb ki, bu başqa klipdir. Yox, yox. Mənim özümün sosial platformalarda özümün kanalları var. YouTube, Instagram, Facebook. Görmüşəm, girmişəm, baxmışam. Bəli, hamısı rəsmi şəkildə təsdiq olunmuş. Tam müəllif hüquqları mənə məxsusdur. Sadəcə olaraq... Bəli, bəli, hamısından var. Hamısından var. Sadəcə olaraq o mütləq yükləniləcək. Elə yaxşı yadıma salınır mütləq. O olsa maraqlı. Gör necə olub ki, yəni ifaçının yadından çıxıb o klip. Yox, yox, yox. Yükləmək 15 il bundan qabaq. Mahnısı var, klip onun biz iki variantını çıxartdıq. Açıq başqa bir iş sonra da çəkdirmiş. Yox, yox, yox. Həm remix, istəyirək buradan nəsə bir şey eləsin. Həm remix variantı var onun, həm lirika variantı. Biz sadəcə olaraq onu lirika variantına çəkmişdik. Axsaqal adamdır, onu anca lirik. Remix konsertdən qoymuşum. Nə deyim, başım ağrıyır. O mütləq olacaq. Remixin də klipi var? Remixinin klipi, mənim bu Tapalasda konsertim olmuşdu. Həmən video rolikdən ibarət orada yerləşdirmişik. O da qəşəngdir. Onun da orada, özünüz bilirsiniz ki, konsertdə çəkiliş, aparatura, hamısı yəni zəhmət tələb edir. O da çox gözəl alınıb. Onu yerləşdirmişik. Bu da çox gözəl alınıb. Bunu mütləq sabahları yerləşdirəcək. Leyla xanım, ən bahalı da, ən bahalı klifiz hansıdır? Nə qədər bütçə qoymuşsunuz ara? Bu da mənim üçün maraqlıdır. Mənim yadımda neçə vermişdim amma mənə? Ümumiyyətlə,
Ümumiyyətlə sizin səndən başqa hansı iş sorulur? Ümumiyyətlə sizə mən deyim ki, siz bilirsiniz ki, hər işdə zəhmətlə bərabər mütləq maliyyə də mütləq önəmlidir. Hə. Bu dəqiqə maliyyə çünki, daha önəmlidir, bəli, çünki yerdə zəhmətdir. Hansı yəni insan olur olsun, istedadlı insandan söhbət gedirsə, nə qədər istedad olsa da mütləq o şərait olmalıdır ki, sən öz məhsulunu təqdim edə biləsən. Bəli. Bunun üçün də mütləq pul mütləq vacibdir. Bəli, nə vacib? Məvacib mütləqdir. Yəni mən heç vaxt sizə deyim ki, heç vaxt sizə deyim ki, ümumiyyətlə qiymət barədə heç vaxt mən məlumat verməmişəm. Şişirdilmiş də yalandan deməmişəm. Yox, bax nə var onu? Şişirdilmiş də deməmişəm. Yox, demək 40 manatla 4000 arası məsələn. Xoşum gəlmir demək. Neçə sıfır var əsas? Neçə sıfır var? Amma gözəl işin ərsiyə gəlməyi üçün mütləq. Qaçır, yəni maliyyə lazım deməyəcəm. Əli tamaşaçı, indi reklamlara çıxırıq. Mən bir dənə reklamlarda görüm də nə indirəm. Bəlkə bir dənə nəsə söz ala bildim ki, o neçə dənə sıfırdır. O dəqiq gibi, heç olmaz, 3 dənə olsun. Qaqaş Sabirabad yolundan gəlirdi. Amma bu Hacı Qabul tərəfdən keçirdi. Ya belə fikir verdim. Deymədilər bir-birinə. Bir də axşamınız xeyir olsun dostlar. Üçümüz verilişi davam edir. Günkü qonağımız Leyla xanım Ramazanlı. Və mövzunu demədik bayaq. Amma indi mövzudan qabaq mən istəyirəm bizim musiqiçilərimizi təbii ki, onları təqdim etmək lazımdır. Nə mahnı danışmışdıq? Rendən. Ola mahnı ilə danışırlar. Yaxşıdır, hə. Yaşar. Hala mal edin. Ve aziz dostlar, mehriban konaklar, bugünkü ansamblimiz Uğur ansamblidir. Rəşad kardeşimiz sazda, indi ona bak. Dağdırın. Tərəfdəki sintizatorda Təbriz qardaş, sağdakı Rüstəm, panorama gedirik yuxarı Qarmona, Qarmonda Əli qardaş və çatarağına qoşulan nağarada Sadiq. O belə çatır da bildiyin. Bədi rəhbər Bəhman qardaşım. Qarab. Oldu, çox sağ olun. Sən pudinliki qoşsa söndür, sən tezdən başlayın. Sönmürü. Qurbağım, sən toy tutursan. Mən toya getirəm, baxın, mən toy tutma. Sən toya başlamaq istəyirsən, amı, mənə özü tanıtma. Toya parmaq istəyir, ansamblımız, filan qardaş mı? Yox, mən istəyirəm ki, uşaqlar toya getsinlər, arada mənə görsün. Mikrofon zadı yandırıb, nə bilim, təqdim. Bəsi də. Ülvi, bak bir dakika ciddi oturacağım eşin. O bir mikrofon zahmet olmaz. O üreğinden gelir de. Yani bu üreği var. Bugün bu üreği yoktu. Özünle bu üreği yoktu. Hele birazdan mahnılar da okuyacağız. Bəli. Qabaqda da her şey. Yo, bunun için her şey lağlağıdır. De görə mövzunu. Sonra neler var? Bugün neyin yiyeceğiz? Bugün bir tane mövzu koymuşum. Aziz tamaşaçılarımız siz de kulak asın dikkatle. Ve aşağıda WhatsApp nömrələri görürsünüz. O WhatsApp nömrələr deyəndə ki, nömrədir, rəqəmlərdir. WhatsApp nömrəsinə öz fikirlərinizi yazın. Çalışdıqca bacardığınız qədər belə gülməli, əyləncəli, yumoristik tərəfdən yanaşın. Mövzumuz belədir. Axırıncı dəfə ən çox nəyə gülmüsünüz? Başınıza gələn hadisə ola bilər. Nə bilim, kimisə görüb gülə bilərsiniz. Min cür variant var da yəni. Ay Leyla xanım, siz axırıncı nəyə gülmüsünüz ən çox? Bax, aha. Valla elə olub ki, çox şeyə gülmüşəm. Belə gedimiz sağ üzdən, belə oxa, şeydə deyirək, qəşş eləyir, gedir oxa. Hə, elə də olub, elə də olub. Elə də olub, nə bilim, valla yadıma salıb. Mən hardan bilim, mənə necə olub elə? Ən deyim də, ən çox Allah bütün balaları saxlasın. Amin. Oğlum axır vaxtlar, çox sağ olun. 3 yaşı var, 4 yaşa keçid.
yəni ərəfəsindədir. Dayanmadan danışmaq var. Enerjisi çoxdur. O heç, o dayanmadan, maşallah, danışır, suallar maşallah verir. Hər gün özünün o ideyaları olur, onları gəlir danışır. Studiyamızda səni var. Olar danışım? Danışaq, hə. Yo, yo, ay, alo, nədir, canlı efirdir? Alo. Ən çox da... Açsın da. Qoy da açsın da. Ən çox da mətbəxtdə... Haradasa keçən həftə mətbəxdə suyu açıb, aha, özü çıxıb, kranta çıxıb, açıb suyu, ya gəldim Allah ki, bütün hər bütün yer sudur, qazın qırağı, özü neyiniyirdi? Hər yer, özü də baxır gülür. O momentdə uşağınız mimikası maraqlıdır. Bilmədim neyiniyim, əsəbimdən güldüm. Budinlik 4 dəfə qoysan, 5 dəqiqədən bir təkrar eləsin. Bəli. 4 dənə budinlik qoysan, hərəsi 5 dəqiqədən bir 40 dənə eləyir az qalır. Bu bonus idi. Axırı bonus idi da bizim üçün. Bir daha axşamınız xeyir dostlar. Bugün bizim deməli sualımız tamaşaçılara belədir mövzumuz ki, sonuncu dəfə nəyə gülmüsünüz? İstəyirəm 2 nəfərin burada oxuyum. Deməli bir tibb bacısı yazıb ki, bir dəfə dayının biri görürəm ki, nəsə axtarır tibb müəssisəsindədir. Yaxınlaşım soruşdum nə axtarırsan? Dedi ki, dişimi axtarıram. Yaşlı bir kişi də ola bilər. Nəsə, daha 2 saat axtardı. Bütün klinikanı alt üst eləmiş ki, tapmadıq. Ağırda telefonu nəzək gəldi. 50 kişi əlini telefonu atdı ki, diş oradadır. Yaxşı, mən fikirləşdim, bəlkə də ağzında olub, xəbər oldu. Yox, burada belə yazdı. Yaxşıdır, maraqlıdır. Sonra nə var? Sonra bir nəfər də var. Onu dedim də, hətə. Onu dedim. Dedim ki, sən yaman gülmüşdün. Bayaqları, bayaq orada nəsə cızma qara eləyirdim sən elə bil. Şey... Eşitim şeir yazırsan, nə bilim, neyin? Ülviyə bir dənə şeir yaz, motiv etmə. Ver onu mənə. Budur, hə, budur, odur. Yox, yox, budur. Odur, ver. Bir dənə oradan ləminor, niyə ləminor? Bilmirəm. Bu tayla muğam oxuyur, ya, şeir yazır. Nə bilim, nəsə də bir lirik, hə. Bu bəlk ləminordur. Sənin də baş hərflərindən də o söhbətdə, yəni, birləşin. Üsyan edirəm şux hərəkətinə, lal oluram etdiyin söhbətinə, vejimə də dövsən sən yenə, iti qüləy ailələ. Sizin şeiriyyatınızın qabağında baş əyirəm, namun mənim. Mən elə məqsədim oydu. Həqiqətən. Bəli, lağlağa qoyam, amma baş əyəsən. Həqiqətən, yox, lağlağa döyüldü. Çox ciddi şeir idi. Yəni, bu dəqiqə şairlər var ki, heçəri yazan bilirlər. Mən sən söz deyim. Ürəyindən gəldi. Ülvi oldu da. Birləşdirəndə ülvi oldu. Mən dahətən özdə, burada idi. Mənim yanımda yazdı. Mən özüm şahidəm. Bəli. Leyla xanım, deməli, bizim bir dənə bir oyun tipli bir suallarımız olacaq sizə? Yox da, görən nədir? Yox, o suallara yaxşı bəyək razıqon götürdünüz. Nə gəldi cavab? Deməli... Nə bacarsınız, nə fikirləşirsiniz cavab verin? Nə istəyirsiniz? Məntiqli... Atalar sözlərini... Yox, məntiq yox. Bu verilişdə məntiq işləmir. Bu verilişdə ki... Nə gəldi deyəcəm? Bu verilişdə ki, ülvi var, orada məntiq ola bilmir. Bəli, mən qeyri-məntiq nəzəriyyəsiyəm də, yəni. Deməli, getdiyi suallara. Deməli... Atalar sözündən əlaqəldir, əsasən. Nə deməliyəm yəni? Bax, misal üçün, Leyla Ramazanlı bazarana can qurban deyəndə, deyənlə niyə bacarmır? Leyla xanım, özüm çaşdım, deyənlə. Bazarana can qurban deyənlə niyə bacarmır? Niyə bacarmır? Bilir ki, bacarar ona görə. Bilir ki, bacarar. Ooo, abi, Deyəndə, Leyla Ramazanlının dizinə heç vaxt dikən batmaz ona görə ki, əyilib çıxartmayıb ona görə. Çünki o heç vaxt diz çökmür. Ya da bağa girməyib ona görə. Bağa girməyib ona görə. Bağa girdim izimə, tikan batdı dizimə. Bağımız var? Əyildim çıxartmayıb. Var, var. Amma orada tikan yoxdur. Onda bağa girmişsiniz. Tikan yoxdur da orada.
Leyla Ramazanlı dil başa bəladır deyib susmur. Özü deyir susmur. Susmuram, yox. Amma bilirsiniz ki, dil başa bəladır. Yani. Tam, amma yox, deyirsiniz. Sizə deyim ki, mən elə susanam. Elə. Bəli, siz bu suala doğru cavab verdi. Deyirəm, qoy əşi geçsin. Leyla Ramazanlı bilə-bilə ki, dost yolunda qar olar, boran olar, yenə də hava haqqında məlumata qulaq asır ona görə ki... Ona görə ki, qalın geyinməlimi. Üşüyənəm biraz. Yaxşı, amma dost getdi qırağa. Ama da dost var idi orada. Görürsünüz demeli. Qara getdi ata. Dost yatımdan çıxdı. Demeli, Leyla dost, Emilyanın yani, dən dostu tən gərək. Notu tut, dəqiqləşdi bu. Leyla Ramazanlı dost dosta tən gərək əlində bayraq edib rəfiqəsinin toyuna yarım saat 2000 manata gedir. Ona görə ki... Ona görə ki, aranjmana pul verməlidir. Amma dost söhbət yeni qoydu qıraq. Yəni, sizdə o aranjmana pulu siz vermişsiniz. Tam da padrugoz verməyə başa düşdü. Leyla Ramazanlı halva-halva deməli, ağızda şirin olmaz deyib, amma helvaçı mahnısını oxuyur. Ona görə ki... Ona görə ki, şirin mahnıdır. Amma yenə də halva-halva deyəndə olmur, ha, şirin. Hə, bilirəm. Sağ ol, aqsaqda bu məlumata görə. Siz ən yaxşı dediniz. Leyla Ramazanlı həyatda pul vacib deyil divizi ilə toyların qiymətini qaldırır. Ona görə ki... Ona görə ki, pul vacibdir. Deməli, bu atalar sözü heç deyil. Heç birinin atalar sözü düz deyilməyə, fikir ver. Leyla Ramazanlı... Analar fikri başqaqda. Üzün qara olm... Razqom yox bir dənə. Yox, yox, deyir ki, Leyla Ramazanlı üzün qara olması ayıb deyil. Ürək qara olmasın deyə-deyə hər Antalya'da istirahat edir, zaqar alır. Ona görə ki... İnanırsa Allah qututmaq olsun. Ona görə ki, zaqarı xoşlayıb. Zaqarı xoşlayıb. Yaqın ki, zaqarı xoşlayıb, bəli. Eşq olsun. Biz burada subut elədik ki, bu 10 dənə atalar sözü səhv yazılır. Səhv imiş. Bəli, çox sonra deyil, bunu bilməkdir. Əslində bu ataları səhv çıxartma rubrikasıydı və siz buradan düzgün cavablarla bizdən ütü qazandınız. Leyla xanım... Verin ütünü, tez olun, verin ütünü. Ooo, bu, sənət adamlar yanında zarafat eləmək olur. Özüm öyle. Bir dəfə o birisi verdi şimdi. Bir də hələ belə ki, məsələ demişdim ki, siz bizdən ət çəkən başını qazandınız. Bir həftədən sonra yığılmışdı mənim. Kimə mən ət çəkəm, nə oldu? Dirəm, zarafat idi, orada zarafat eləmişdim. Sən onu yerində eləməmişdin. Yox, sizə deyim ki, əksinə insan haradasa udanda, tutalım ki, öz qazandığı ona... Yəni, şirin olurdu. Amma sözün düzü, mən sizə deyim ki, mən elə hansısa verilişdə bir hədiyə alanda da iki məsələ hədiyə edirəm yenə. Nə vaxt alacaqsınız inşallah? Sizin verilişinizə gələn dəfə gələrəm. İnşallah. Ona görə bugünlər baş sponsorumuz sizə heç bir hədiyət yox. İstəyirdik verək baş sponsorundan böyük-böyük hədiyələr. Baş sponsorumuz da bildi ki, bizim gələn qonaqlarımız alan hədiyən kiməsə hədiyə edirlər, ona görə gəlmirlər. Yəni, sizə görə bizə də sponsor gəlmir. Və Leyla xanım, emojilərlə aramız necədir? Yaxşı, smiliklərlə. Smiliklərlə. Biz bu günləri belə bir oyun düzəltmişik, artıq hər gün demək olar bu oyunu oynayırıq. O smiliklərdən mahnılar düzəltmişik. Yəni, smiliklərin düzülüşü ilə, məntiqlə tapmalısınız ki, bu hansı mahnıdır? Yəni, bizim nə mahnıları? Bizim mahnılardır, nə bilim, estrada mahnıları, xalq mahnıları, hamısı var orada qarşıq. İndi birini gəlsin, birini gəlsin, tapacaq. Gəlsin smiliklərimiz. Aha. Boy, bu nədir belə? Aha, bax, bunların hərəsi bir dənələ bir sözdür. Bax, o yaloyu söndürməyə sigaret evdə yandırır. Sigaret evi yandırır. İndi o nədir, mahnıdır? Bəli, yox, atalar sözdür. O alov. O alov, söndür, sigaret, ev. Bu həm o ola bilməz, başqa şey də ola bilər. Bu. Bu da ola bilər. Sən. Qoy işığı söndürüm. Hə? Qoy işığı söndürüm. Bir də işığı göstərin də burada. Ay, işığı yoxdur. Bu işığı şey elədim, qoy göstərin də bir də burada. O, mən demədim, Ramid. Sağ olun. Birinci sözü tapmısınız. Bu. Budur. Bu, budur. Bu alov, söndürürəm. Bu ocaq. Aha. Ay, bu ocaq qalanıb. Heyərdən heç kim kömək eləmişsin. Edə bax, ist, ay. Haşam ala, ya. Bu ocaq qalanıb, odu sönməz. Qollanın üstündən. Belə? Odu sönməz. Yox. Atalar sözü də öyle, bu qadın deyir ki... Bax, bu nədir? Mahnıdır. Yangın söndürə. Abi, nituşitir. Neyinir bu? Söndürür. Ay, sağ ol. Bu neydi? Bu ocağı söndürmək. Bu nədir? Sigaret. Sigaret, tüstülüyür. Ay, sağ ol. Nəyə? Tüstü. Xaiş olunur. Tüstü. Xaiş olunur. Məllim, sənin üçün bir dənə qəşən studiya tapıram. Gidək mahnı yazdıraq, ürəyə rahatlaşsın. Onları bildiyim. Sən mahnını da oradan oxuyacaqsan bura. Heç vaxt burada gəlb oxumayacaqsan. Gözlə qoyuşumuzu görək. Ev, yəni oradakı ev nə ola bilər? Evdə nə inirlər?
Sigaret çəkirlər. Siz özü sigaret çəkirsiniz? Yo, yo, mən ümumiyyətlə sigaret çəkmirəm. Ha, sağ ol. Yəni mən bu qonaq çəkmirəm. Ev. Evdə nə edirlər? Yemək bişirirlər. Başqa. Yemək bişirmək üçün orada nə etmək lazımdır? Yaşayırlar. Yaşamağa başqa cür nə deyilir? Mövcuddurlar. Mövcud, orada var olurlar. Orada varlar. Yox. Yaşamaq, mən bu evdə... Olar ki, bunu biz deməyəsən, tapasan, Ülvü. Necə? Qalır. Qalıram. Bax, qalmaq. Tüstü qalır. Bu ocaq sönür, tüstüsü qalır. Ay, sonsudur ki. Bu ocaq sönür, tüstüsü qalır. Ya, o himdi. Sən təzə bir dərə himd yazdın. Efiopiya himdi. Efiopiya himdi. Nədir bu? Bu ocaq sönürsə, tüstüsü qalır. Bəli. Hə, o nə mahnısı? Elxan Şirinovun mahnısıdır. Elxan Şirinov. Ocaq sönürsə, tüstüsü. Əlində əlimin istisi qalıb. İstisi qalıb. Başqa birisini sevə bilməzsən. Burası yəni biraz adiyyat yox idi ya onlara. Niyə? Bu ocaq sönürsə, tüstüsü qalıb. Qalır da. Məni ev çaşdırdı. Bunların hamısında məntiq var da. Mən birbaşa yazsam, siz onu tapacaqsınız. Ev çaşdırdı. Növbəti gəlsin. Bir təhər tapa bildin də. Aha, tapın bunu görüm. Ev gül. Ramin. Bəli, görüm. Tapın. Ev gül. A, bu Leyli, bu Leyli, bu Leyli yox. Leyli var ha burada. Özə o ev bilsən o, Makler evi var ha. Bir nəfər çox üzr istəyirəm, yazıbdır burada. Elə yeri gəlmiş ki, yazıb ki, mən ən çox son dəfə nəyə gülmüşəm? Deyə, TikTok platformasında bir dənə makler ev satırdı, bir otaqlı, balaca bir dənə ev satır. Və yavaş-yavaş danışıb pıçıltı ilə ki, bir otaqlıdır, sakin, burada hamam tuvalet də var, burada kravat da var. Altta biri yazıb ki, qaqaş elə bərt danışmış ki, birdən ev aşar. Yox, qaqaş özlə fikir vermiş, amma hara gedir, həyətində deyir ki, burada yaxşı çay içmək olar. Konkret çay içmək üçün satır evi. Yaxşı, A-A-ya bir dənə zəhmət olması üçün. A-L-A-dır, ən asan şeydən yapışdır. A-Ev, A-Ev, yaşadığımız məkan, mövcud olduğumuz diyar. Ev, yaxşı, ev nə ev olur? Varlı ev olur. Yox. İmkanlı ev olur. Varlı evləri ən çox harada olur? Bağda, bağ. A-Sıq, nə ev olur? Bağ evi. A-Sıq o. Deməli... Mən tapdım. Ay, bax. Bax, aha. Bu nədir? Sakin, xaric eləm. Gül. Aha. Hə, də bildi. Bunlar hamısı. Deyirəm, yanım belə. Amma gül deyəndən sonra mən bildim. Ay, bağda gül, bağda gül. Ay, sağ ol. Bağda gül, bağda gül. Bağda gül, bağda gül, bağda gül. O qardaş bilsən hansı tamaşa zıvardandı? Burası bağda gülü çox eləyiblər, ay. Ay, bağda gül. Ay, bağda gül, bağda gül, bağda gül. Hə. Tez-tez verin, bəli. Bağda gül, bağda gül, bağda gül, bağda gül. Qəti gəlsin. Deməli, o qardaşımız, alqışlayıram səni, mənim qardaşım, bizim aparıcılarımızdandır. Yox, aparıcı nəymiş ki, tamaşaçıdır. Belə çıxır ki, aparıcıdır. Bizim o tamaşaçı qardaşımız bəzi hallarda deyirik ki, qardaşlar, bura zəng eləməyin, ancaq yazın. Zəng eləyirlər, bax, həmən o qardaş olur. Odur, o özü də deyir. Odur, odur. Özə deyirəm, kömək eləməyin, ağzını tutub belə deyir. Bağaçlı qarlarla. Biz bildik, evi biləndən sonra gülləri bildik ki, yəni bağda güldə. Amma sağ olun, yenə bir kömək. Yerdən kömək eləməyə, xaric eləm. Növbəti. Bəh, bəh, bəh. Ay, zürafə, axsaçlı qız, qara gözlü, qara gözlü. Ay, zürafə, nənə. Ay, zürafə, o nənədir də. Hə, yaxşı, bana nənədir. Nənə. Nənədir. O yer kürəsidir, yumruq. Bəli, qara rəngdə yer kürəsidir. Qaranlıqdır, ışıqlar əli yerdə sönür. O da gözdür. İndi mahnı nə oldu? Ay, zürafə, nənə, qara göz. Ay, qara göz, qara göz. Yox, yox, yox. Bə zürafə nə gəzir orada? O da məntiqlə bacardır. O zürafədir də, hə? O da ki, yer kürəsidir. Elə bir tapım, hə, mahnını. Zürafəni oxşatdım, yer kürəsini oxşatdım. Zürafəni oxşatdım, bir də zürafə ilə mahnıdır də, mənə olar. Ay, zürafə, bir dəqiqə, baxım da. Yaxşı, sakit, xaric edirəm. Mikrofon, o, nanoşikta kimin səsidir o? Mən bilirəm ki. Eləməyin. Ay, zürafəli mahnı yoxdur. Yəni, zürafənin biraz gözlərinə görə nəsə ola bilər. Yaxşı, zürafənin bir dənə gözündən yaxşı bir dənə mahnı, zəhmət olmasa. Bitirəm, o gözləri belə yekə olur. Necə olur? Belə, belə. Belə, o gözlərini heç kim görməyib, oraya heç kim baxan bir. Zürafə nə olur? Boylu pıxın nə olur? Nə deyirlər ona? Uzun. Ay, uza. Ay, hündür, özlə. Ay, uza. Yox, uca yox. Hündür. Sonra. Yüksək. Sonra. Ay, gözəl. Kommunizma. Yox, ədəbiyyatdan çıx,
adi dilə keç. Evere, ha, yox belə. Uzun. Ay sağ ol. Ay uzun. Ay uzun nənə. Ha ya. Görürsən, görürsən. Allah aşkına. Eşitmədim, eşitmədim. Normaldır, normal. Bu tamaşa elə demə. Eşitmədim, ha. Of. Nə dedi, eşitmədim. Ay özüm məcid özü gəlib girib qaqaşın içinə gəlib bura. Ay mən niyə güldüm, eşitmədim, heç gülməzdim. Ay. Uzunu tapmısınız. Burada nə ola bilər? O nənə və yaxud da qızlı saçını ağardıb. Ay sağ, məntiqi nədədir bunun? Bir dəqiqə deyəcəm. Fərqi nədədir? Bayaq nə dedim, yadımdan çıxdı. Ay uzun. Ay uzun qız. Bu qızın başqa olmadığına görə qız ola bilər. Başqa qızlarla fərqi nədir? Bax kömək eləyirəm, ay uzun gözəl. Gözəl heç. Fərqi nədir bunun başqa qızlardan hal-hazırda gördüyünüzün? Sarışındır rus qızlarına oxşayır. Yox, nə fərq var bunun? Qeyri-adilik. O bir mahnıdır. Mahnını məntiq olaraq smayliklərini düzəldib. Ay uzun nənə. Ay uzun saç. Ay uzun saç qara göz ağrı. Bir saat öldürürəm özümüz ki, bunun fərqi nəyindədir saçında? Ay uzun saç qara göz. Qara göz idi o qara, mən də deyirəm yer kürəsində. Yer kürəsində şıxlar sönüb, belə şey yoxdur ya. Gəlsin növbəti. Yəla, yaxşıdır, xoşumuza gəl. Sonra? Göy göz, göy göy qız. Ay Allah, ne çətindirlər bunlar. Qara göz boy boy. Bu mənim ən sevdiyim mahnılardan biridir. Bax, qara göz boy boya bacı, nədər tapıb? Qara göz... Baxın, əziz tamaşaqda. Ha, burada qara yoxdur axı. Mavi göz. Aha. Mavi, mavi, mas mavi. Mavi, mavi, mas mavi. Aha, sonra, bəs göz nədir orada? Deməli, mavi göz, mavi, mavi qız. Siz buna mavi kimi baxmayın da, biraz onu tüntləşdirin. Göy. Necə tüntləşdirin? Göy. Göy, göz. Oradan bax. Yaxşı, tutalım ki, göy göz. Aha. Bax, burada görürsünüz, bir dənə göy var, düzdür. Burada iki dənə göy var. Göylər. Nə ola bilər o? Göylər olar. Aa, əssəq o. Mən bildim mahnını. Göy göz. Göylər. Yaxşı, göy göz, göylər, bəs o? Bu nədir? Qız. Necə qızdır bu? Gözəl qızdır. Aa, əssəq o. Necə qızdır? Balaca qız. Balacadır, bəli. Saçı qısa. Saçı qısadır, bəli. Ay, qara göz. Burnu da yoxdur. Yox, o bayaq ki. Ha, dodaqlarını da şişirdib, buna bax. Hər şey dedi, bir daha onu demədi. Necə qızdı bu? Balaca qızdı da. Ahu kimi qızdı. Şey oxşadı ya, məktəbdə müəllimə soruşur. Hansı rəngdir? Qıza nə deyirlər? Sən nə? Sən nə şirin qızsan? Ay, bir daha onu deyir, nə olar, o sözü deyil. Hansı hərflə başlayır? Cına. Ay, gözəl. Ay, sağ ol, deyir ha. Nə deyir bu? Gözəl. Ay, sağ ol. Göy göz, göy göy, gözəl. Göy, göy, gözəl, göylər demədi ya, göy, göylər gözəli. Hansı mandı ki o? Hansı mandı ki? Namik Qaraçıxılın hansı mandı? Bəli. Hə, hə. O dil dolaşır, evi tekstini oxuyanda, o. Göy, göz, göy, göy, gözəllər. Yox. Süper, alqışlayaq. Gördünüz, tapdım. Əziz bəstəkarlar belə, onlar da çalır, nə mandıdır, nə çalacaqdır, çal bir dənə görürüm. Yaxşı, bunu özüm deyirəm. Göy göz, göy. Göy gözü göylərdən gözəl. Hə. Gözəllərdən gözəl, gözəl. Əla, bravo. Bəli, Namik Qaraçıxılın mansı tapmışdı, amma bilmədi necə olsun. Sözlərini bilmirəm. Növbətim. Aha. Aha. Bay, bay, bay. Çox rahat mahnıdır. Çox rahat mahnıdır, yerdən kömək eləməsinlər. O sudur. Bu dini qansan bulmuş, təşəkkür edirik. Su damcısı. Bəli, su damcısıdır. Bulut. Buluddan yağış yağır. Ay, sağ ol. Bu başqa haradan yağa bilir yağış, onu tutamadım hələ. Buluddan yağır. Pişik, pişik. Pişik şoktadır, elə belə pişik görür. Pişiyə baxmayın, bax, pişiyin reaksiyasına baxın. Oy, şok. Mənim oğlum pişiyə Hera deyir, bir dənə də balaca mişqası var, Hera. Heradır, hə, Heradır. Yaxşı, o mahnıda qaydacaq keçmişə, o sözü Hera edəcək orada. Damcı, yağış yağır, pişik, şoktadır. Cütlüklər evlənir, sevirlər bir-birini, saat 3-də özdə. Saat gedir. İki nəfər bir-birini sevəndə bir-birinin nəyi olur? Sevgilisi. Başqa nəyi olur? Yarı. Yar. Deməli, bu söz nədir? Yar. Yar. Bu nədir? Gecə saat 3. Yar yaman aldatdı. Gecə saat 3. Yar yaman aldatdı məni. Gecə saat 3-də evə gec gələndə adamı nə edirlər? Hey! Deyib yora salırlar. Cəza verirlər. Saat, misal üçün... Yığırlar ki, saat 3-dür, saat 5-ə kimi gəlməsən. Bu nə çətindir? Səni öldürəcəm. 5-ə kimi, neynirəm, gəlməsən. Gözləyirəm. Yaman aldatdı məni. Tapdı. Amma pişik orada. Tapdı. Pişik yəni orada, yəni, anlamadım, boşa düşmürəm. Bu nə oldu? Pişik nə deməkdir? Bu söz nə olur, amı? Ay, pişiyim mənim. Gözləyirəm. Gözləmək, bu nə idi? Yarı gözləmək.
Bu neydi? Mən, sən. Yarı gözləyirəm. Gözlə gələcəyəm qurban pişik. Yarı gözləyirəm mən. Bax, yar, gözləmək, mən. Yarı gözləyirəm mən. Mənim, yar, mənim yarım, gözləmək, məni. Onu bildiyə, bəs onu ver. Yarım, gözləmək, məni. Hansı mahnıdır? Yarım gözləyər məni, bəkər yarım vəfalıdır, yəqin gözlə yağış yağır. Bugün mən görüşə tələsirəm, bugün mən görüşə tələsirəm. Ay, sağ ol. Pişik, pişik qaldı. Bax, yağış yağır, inanmıram. Əgər yarım vəfalıdır, yəqin gözləyər məni, yağış yağır. Leyla xan, çox gözəl. Mən sizə deyim ki, ilk dəfədir ki, bax, sizin kimi belə bizim tapmacaları tapırlar. Doğrudan. Bəli, bəli, bəli. Çox yaxşı, əla. Ən bomba da səndə xoşuma gəldi. Dedi, mənim pişiyim mənim mahnısı. Tapdı ye. Növbəti gəlsin. Bir dənə mahnı var, mən gedirəm ziyarətə o mahnıya. Allah qəbul eləsin, amma o dur. Bax, o bir yarı. Bu nədir? Var. Dollar. Dollar nə qədir? Var dövlət, imkan. Ay, sağ ol, var dövlət. Bu nədir? Var. Bu nə idi? Yar. Bir yarı var. Bir yarı var həcinin. Ay, sağ ol. Bir yarı var həcinin, onun adı gün. Ay, sağ ol. Növbəti. Növbəti. Aha. Get bir dənizə, ayaqqabın qalıb, qaqaş. Aha. Tramvay ilə nə? Arxada, axırıncı nədir? Bu nədir? Tramvay dalına daş atmaq. Daş. Aha, gəbir, indi bunu tap. Bu tramvay deyil. Bu qala daşlı qala. Qatar harada olur? Başqa nə var qatarın? Trolleybus var, qatar var, sonra nə var? Avtobus var. Yox. Nəqliyyat vasitəsi. Yox, hələ qatardır. Prosto növləri. Tramvay. Stansiya harada olur? Elektriçka. Sürət qatarı. Metroda nə olur? Gözləmək. Metroda eskalator olur. Baş işə getirsən. Orada nələr olur? Növbəti stansiya. Ülvi infak keçirdir İranlı. O stansiyalardan birinin adıdır. Bakıda stansiyada 18 stansiyanın birindən tapaq. Bu nədir? Sən bir. Aha. Sən bir dəniz. Aha, sən bir dəniz. Ayaqqabı. Ayaqqabı nə olur? Gedir. Geyinilir. Yox, geyinirik. Ya ayağımıza? Sıxır? Yox. Ya da gendir. Sıxanda nə deyirlər? Biri sonra birini dalar. Ağlayır. Nə olur? Dar. Sıxanda... Dar olur. Dar nəyinir? Sıxır. Dar? Dar olur. Ay, soğul. Ayaqqabı olmaq sözüdür bu. Bir dəniz, dar olur. Sən bir dəniz, ol. Sən bir dəniz, ol. Mən. Dar da axı. Mən. Mən qatar. Dedim, az stansiyalardan birinin adı. 28 may stansiyası. Yox, ondan bir stansiya keç. Dayan da, bir dəqiqə. Mən gözləyirəm, mən gözləyirəm. Yox, mahnı bir siz nətərdir? Stansiyanın birinin adı da bu. Mən bir dəniz. Mən bir dəniz, sən bir sahil. Ay, sağ ol. Hansı mahnıdır o? Mən bir dəniz, sən bir sahil. Bəs ayaqqı daşda var axı orada. Bu nədir? Daşdır. Qaya. Ay, sağ ol. Mən bir dəniz, sən bir qaya. Sən bir sahil parçası. Sən bir dəniz olaydın, mən sahildə qaya. Kükrəyəydin, qalxaydın, çıxaydıq reklamlara. Nə olaydı reklama, 5 dəqiqə geç çıxaydıq.
Bahçada çiçek de, barda güzeldi. Mecliste kaman da, tar da güzeldi. Aşık el eskerin sazından olmaz. Telli sazın hoş avazından olmaz. Aşık el eskerin sazından olmaz. Telli sazın hoş avazından olmaz. Geciktim.
Söyle bilen. Ama oldu. Eşk olsun, eşk olsun. Bu bilirsiniz hansı mandaz tamaşaçılar, hansı papuridir. Leyla xanım gedir toya, görür orada xoş gelmeyen bir tane müğanni var, o da oxuyacak. Qoyur bunu toyun axırına kimi oxuyur. O biri müğanni de küsüb gedir. Ha da. Yox, hələ bu papuridin arasıdır ki, hələ bir yarı hissəsidir. Hələ bu yarısıdır. Var, biz, ha, bu yarısıdır. Yani bu Allah üzümüzə baxmaz. Ha, üçüncü toylarda olur axı. Şükür Allah, ya, ne yaxşı, ne, toy... ne yaxşı siz altıya gelin. Çok gözəldir, altı dəqiqə də çok gözəldir. Misal üçün bunun ikinci o tam variantı, yəqin rayon toylarında oxursa, orada gün orta 2-də 3-də başlayır. Ya, ya, ya. Sonra sən 5-ə kimi. Tək ümumiyyətlə toyda yox, yəni papuri mütləq lazımdır. Və sizə deyim ki, insanın əhval-ruhiyyəsini mütləq papurilər belə qaldırır. Nəyin ki, özünüz də bilirsiniz də. Papuri mütləq lazımdır. Neçə ildir amin oxuyur? Və məndən də papurini çox istəyirlər deyə, ona görə mən düşündüm ki, bu mütləq lazımdır. Düzdür, başqa papurilərim də var, amma bu sondur. Kim istəyir onu sizdən? Amma qəllə deyirə, məndən istəyirlər. O kim istəyir sizdən? O adam var. Mən onu mənə göstərim. Bax, İndi yaxşı, el məclislərini qoyduq qırağa. Qoyduq, bambu qoydum, bax bura. El məclislərdir, efirlərdir. Efirlərdə də mütləq soruşurlar ki, ritmik olsun. Düz deyil, biz bayaq gələndə onu deyirsiniz. Siz istəyirsiniz. Biz, ha da, papuri... Bayaq demədin ki, papuri ifa elə, mən canlı ifa elədim. Haçan dedim mən? Bayaqları reklam arasında oldu. Mən demədim, reklam arasında özü düz mənə ki, nə olar, xayiş edirəm. İndi veriliş qutarır, deyə belə deyir. Veriliş başlayanda mənə deyərsən ki, güya mənə xəbərim yoxdur, papuri oxuyumda nə olar. Mən onsuz da verilişin axırında... Eləməyək, eləməyək. Mən onsuz da siz eləməyin, zəhmət olmasa. Bax, verilişin axırında biraz görəm ki, dava salırsınız. Siz özünüz mənə dediniz ki, canlı da biraz olmayarsınız. Özünüzü burada. Ona çox bənd olmayın. Qıraq adam yoxdur, özümüzdür. İndi cəmaat da bizə baxmır. Amma ki, elə oldu, reklam arasında. Xeyr. Mən çox şükür. Mən çox şükür. Canlı mahnımı da oxudum. Belə hamıdan da gözəl oxudum. Papurimi da oxudum. Pul da salıb. Tamaşaçılar gördü. Yox, pul salmayacağım. Demədiniz, mənim toyum söhbəti. Mən onu tutmuşam, mən axıram. Sən belə söhbətlə pul düşür. Sən söhbətlə pul düşür, amma gör mən indi nə deyirəm ki. Dvaynə salacaq, ha. Mama baxıraq oradan, mama da elə şey yaxşıdır. Leyla xanım. Mamadan qabaq özüm varam, özüm burada yaparam. Yox, yox, maaşımız var, maaşımız var. Leyla xanım, kimisə malınızı fırladmışsınız indiyə kimi? Nə mənim? Oğurlamışsınız? Yox. Açığı danışaq. Yox, yox. Götürüb verməmişsiniz. Heç vaxt. Gördüz yerində deyil, mən götürüm. Sizə deyim ki, hətta mənim özümə aid olan minusları, yəni müxtəlif müğənnilər istəyirlər. Sizin minuslarınız zaman neyini? Sadəcə olaraq... Hə, disk o minustan. Yox, yəni yenidən oxumaq üçün müxtəlif müğənnilər, bəzi mahnılar var. Yox, hamısı sənət dostlarımızdır. Sadəcə olaraq adam öz mahnısına əziyyət çəkir deyə istəyir ki, efirdə özü səsləndirsin. Elə bildim, müğənnilər deyir ki, Leyla, öz minustanı ver də mənə. Sənin minustanı biz dostumuz. Deyil, onu Minus cəhətləri ver mənə məndə. Veliş qutarır deyə bax, elə çıxan eləyir də. Bir nəfər yazıb ki, özümü bomba oğlan apardığım yerdə yerə yapışdım. Düz eləmsən, qaqaç. Özümə düz eləmsən. Bomba oğlan elə yerə yapışam. 39-40 idi nömrəsi. Hə. Yoxdur? Yox, var, çoxdur, amma əksəriyyətə salam söylədim. Leyla xanım, bir də... Məsələ fərqli olaraq, mən salam göndərim. Hamıya salam göndərim. Düz edirsən, bütün salam göndərənlərin hamısına, bütün bölgələrimizə salam göndərir. Leyla xanım, baş hərfimizdən başqa, belə çox rahatçılıqdır ya burada, deyim sənə bugün. Çox rahatçılıqdır. Hər həfizə bəlkə bir dənə mikrofon verir bugünlə, rahat danışın həfizinlə. Ha, veriliş gedir, canlı yayımda olmadı ki. Alo. Bu hava sadə, yəni rahat bu havada. Ona görə çünki günah orada bizdədir, biz günah bizdədir, biz sadəliyi vermişik. Suallarım var idi. Bəli, buyurun. Bir dənə hərif seçin, amma baş hərfimizdən başqa, adınızın baş hərfindən başqa. A-dan başqa bir. Rahat hərif seçin. Mən sizə kömək edirəm. Yox, A-nı da seçməyin. Cümlə qura biləsiniz. Bax, görürsünüz, kömək edirəm. M, çox gözəl, çox gözəl. Oğlumun baş hərfi Muhammed. Aysa, çox gözəl, öpürüyor balaca balanı. Balaca deyəndə neçə yaş var? 4 olacaq. Maşallah, mənim qızımla yaşda, öpürəm o balaca balanı. İndi mən sizə suallar verəcəm. O suallara M hərfi ilə cavab verəcəksiniz. Yəni, söz M hərfi ilə başlamalıdır. Yaxşı? Cümlə qura bilərsiniz, əvvəli M hərfi ilə başlasın. Əvvəli M ilə başlasın. Məsələn, mənə belə gəlir ki, da ola bilər. Amma təkrar olmasın. Baş hərfi M ilə başlasın. Hə, misal üçün də mən deyirəm, necəsən? Ramin deyir ki, mənə elə gəlir yaxşıyam, M ilə başladı. Amma o mənə elə gəlir, ikinci dəfə istifadə edə bilməzsiniz. Özünüzü təqdim edin. Mən Leyla Ramazanlı. Gözəl. Necəsən, Leyla? Mən yaxşıyam. Yox, məni deyəməzsiniz artıq. Mənə elə gəlir yaxşıyam. Yox, mən demirsiniz də. Deyə bilərsiniz, marmalat kimi. Mama canı yaxşıyam. Mama canı yaxşıdır. Sən qısa necə çağırırlar? Motono. Meşto. Murka. Qısa necə çağırırlar?
Mama. Çox şirləşmə ya, gülməlidir yine. Geçəydim malış o burası. Malış normal, malış yaxşıdır. Ola bilər. Leyla Ramazanlı malış sağlar. Olar. Olar. Konduktor istəyir də. Bu ya başqa da tapmadım, bir tane ha. Aha. Uşaq vaxtı böyüyəndə nə olmaq istəyirdin? Bir dəqiqə. Buradayıq, narası olun. Sənət axtarıram ki, muyla başlasın. Memar, memar. Memar deyə bilərsən. Ha, memar. Memar, danışdı. Məllim var. Memar var. Olmaz ki, muskul şirdən var. Meteoroloji şöbəsində. Bəli. Milli Hidrometeoroloji Departamentdə işləyib. Ola bilərdi. Keçmişə qayıtsaydın, nəyi dəyişərdin? Keçmişə... Maşını. Maşını. Keçmişə qayıtsa, maşını dəyişərdin. Hələ dəyişmir, ha. Münasibətdə ən əsas nədir? Tam bu ilə dedim də, hə. Bir dəqiqə deyəcəm indi. Dayan, dayan, sakit, xayiş edin. Buyurun. Ramin tut, Ramin tut. Ramin kömək ilə tapa bilmirəm. Münasibətdə əsas nədir? Mən deyə bilmərəm. Yox, mən yox. Məhəbbət. Məhəbbət. Olar, məhəbbət yaxşıdır. Mən məhəbbətə həqiqətən çox önəm verirdim. Ramin o məhəbbət rolunu oynayandan sonra qoydum qırağa. Ən böyük uğurun nədir? Ən böyük uğurum... Öz sənətini verin, bəs edin. Müğənni olmaq. Nə gözəl, ən böyük uğurdur. Toya gələndə nə giyinirsən? Mavi paltarmı? Mavi paltar, gözəl. Toylarda pul əvəzinə nə alırsan? Manat. Manat. Əsəbləşəndə nə inirsən? Əsəbləşəndə Mamma Mia onu xoyuram, mahnını. Mamma Mia. Maria, Maria. Maria, ha? Hələ bir də Musa müəllim də əsəbləşir. Mamma Mia. O, ana miyodur. Adı ana mama eyni şeydir, ha? O, onu oxuma tərzinə ana deyə. Onu oxuma tərzinə ana geyir. Çox qalıb, nə qədər qalıb? Pulun olmayanda nə inirsən? Maaşı götürür. Maaşı götürür. İşləyirsiniz harada? Bəli, bəli. Harada? Mən hal-hazırda Sənət Xidməti Mədəniyyət Mərkəzində çalışıram. Doğrudan! Nə gözəl, heç bilmirdim onu. Bəli, bəli. Vəzifəniz nədir Mədəniyyət Mərkəz? Direktor. Hal-hazırda bədii şöbədə işləyirəm, çalışıram. İşə gedirsiniz, gəlirsiniz, amma bildiyiniz, gedirik, gəlirik, səhər 9-da, axşam, ABD birdən 2-yə qədər. Bizim gözəl tədbirlərimiz olur. Ümumiyyətlə, mən demək olar ki, 20 yaşımdan işləyirəm. Yəni, əvvəldə mədəniyyət sahəsində, Bakı şəhər mədəniyyət baş idarəsində çalışmışam. Doğrudan. Bəli, bəli. Artıq mən neçin illərin işləyəm. O vaxtla bir yerdə biz tədbirlərdə olmuşuq. Və çox məsuliyyətliyəm işlərimə qarşı. Yaxşı, adada tək qalsan, nəyini yərsən? Nə, qeyr-adi bir cavab vermək istəyirəm. Tək qalsan, nəyini yərsən? Qeyr-adi cavab axtarsa, bir üç gün buradayım. Adada tək qalsaydım... Nəyini yərdim? Murdar. Meymun tapardım. Tapar. Meymunla söhbət. Meymuna toyları hazırlaşdım da, təsəvvür edin. Meymun da, başqa adı da. Toya girəncə birinci nə deyirsən? Masaya aş gəlsin. Masaya aş gəlsin. Sağda altıdan götürsünür, aşı qoyurur. Mübarəkdir də deyə bilərdim. Ay, sağ ol. Bəli, mübarəkdir də deyə bilərdim. Çaşdım, tələsdim. Ama çox təəssüflər olsun. Deməli, 13 sualdan Ramın Məmli sizə suala cavab verdi. 13 sualdan siz cəmi 3 suala cavab verdiniz. Doğrudan, bayaqdan cavab verəm. Bayaqdan hamısını səhv cavab verdiniz, özümü şoktayım. Bayaq qazandığınız ütünü yenidən itirdiniz. Təəssüflər olsun. Həmin ütü canınız sağ olsun. Onsuz da ütünü kiməsə verəcəkdir. Onsuz da ütünü sizə hədiyə edəcəkdim. Bəli, evdə ütü yox idi. Bizə bir yerdə hədiyə eləsəydiniz onu, buradan bir nəfər salamat gedəcəkdir. Yəni, biz o ütüyə görə biz oyun çıxardardıq burada. Neçə dəqiqəmiz var? Vaxtımız var? Çox heyif ki, biz məcidlə əlaqə saxlayabilməliyik. İnanırsınız ki, bayaqları sual oldu ya, axırıncı dəfə nə vaxt gülmüşsünüz? Deyərdim ki, bu günləri mən çox güldüm, həddindən artıq. Təşəkkür edirəm sizə. İlk, yəni yeni-yeni gələndə əhval-ruhiyyəm elə də gözəldir. Gözəl nə mənada? Yaxşı idi. Sadəcə olaraq ciddi bir verilişə gedirəm. Suallar, mahnı oxumaq. Amma maşallah, burada hər şey oldu. Sizin kim anladınız ki, bura ciddidir? Yox, təbii ki, sizi izləyirəm. Bilirəm ki, tam da ciddi olmasaz da. Amma hər şey gözəl oldu. Sizə təşəkkür edirəm. Biz yumor altında ciddiliyi saxlamaq. Bir dənə şey sual vermək istəyirəm. Çatarağına. Çatarağına bir sizdən nə danışmış. Çatarağın yəni çatarağına. Dərhal. Bir dənə sual lava çatarağı. Dünən qonağımız kim olub? Bizi yaman izləyirsiniz. Dünən baxa bilməmişim. Görsəm, sıra gün kim olub?
Yo yo bax. Ay bax görsən mi? Yox, sizi bir siz nə vaxt izləyirəm? Sizin məniş axşam 9-da getmir. Cavid Gül dörsüz siz. Yo yo, elə olur ki, təbii ki maşında oluram və yaxud studiyada oluram, toya gedirəm, Instagramdan görürəm, paylaşan qonaqdan görürəm. Sağ ol, amma yaxşı hazır olun. Mən gördüm ki, yol gedəndə açıram ya internetlə baxıram sizə. Elə də olur da, nə olsun ki? Elə də o. Bizə baxanlar var. Ya Allah internetə. Bizə elə baxırlar, bir də Barcelona'nın oyununa. Gedə-gedə maşında baxırlar. Yox, hər gün evdə otur olmaq olmur axı, yəni işlər də olur, çıxırıq belə elə. Təbii ki, hər bir verişin öz izləyicisi var. Bizim nə qədər izləyicimiz varsa, hamını salamlayırıq. Burada çox çox salam göndərənlər var, amma birbaşa Məciddən fərqli olaraq mən bütün Azərbaycan bütün bölgə, rayon, şəhərlərinə salam bir dəfəni göndəririk, hamısını oxumayaq. Bəli, yəni belə yazanlar da var. Bir nəfər Əskəridən yazmışdı, istəmədim oxuyam, çox uzun idi. Nə deyir? Ülvi, səni xoş gördük deyir. Sağ ol. Verişin duzu sənsən. Sağ ol. Zarafat elədim. Çox sağ ol. Allah, get. Allah razı olsun. Çox sağ ol. Təşəkkür edirəm. Mən bilirəm ki, bizim tamaşaçımız elə şeylər yazmaq. İndi olur da həyatda duzsuz adamlar. Elə yazmır, yaxşı, zarafat elər. Elə demə. Təşəkkür edirik. Deməli, bizim verilişdən sonra dərhal xəbərlər, informasiya. Sən niyə tələssən ki, indidən məlumat verməyə? Məlumat verirəm də. Məlumatı niyə tələssən ki? Bu veriliş qutaranda zaten axıra yaxındır. Yaxşı. Xəbərləri izləyə bilərsiniz. Doğru dürüst xəbərlər təbii ki, bizim kanaldadır. Birazdan. Və ondan sonra, xəbərlərdən sonra da Cavid Gülün verilişi. Və bir şey də nəzərinizə çatdıraq ki, əziz tamaşaçılar, bizdə bəzi verilişlərimizdə vaxta eşidiyə olur. Bəli. Bizim verilişimiz əvvəllər... Bir barazı bəri çəkmişik. Bəli, 20 dəqiqə işləmiş başlayırdı 7-yə. İndi 18.00-da başlayacaq artıq. Hər gün 18.00-da efirdə olacaq. Və Cavid Gül də 21.00-da. Yox, 20.30-da. 20.30-da, 21.00-da başlayırdı, indi 20.30-da başlayacaq. Yəni, yarım saat oyan-buyan eləmişik də belə yer düzəlmişik. Aliyyəla xanım, axıra yaxın bir dənə də sual vermək istəyirəm. Aha, görə nə sual olacaq. Bəlkə yenə bir dənə iqra oynayaq, xoşum gəldi. İqra... Yox, o veriş tutarsan, bir oynayaraq, o 3-4-dən sonra çatdıra bilməyik. Ha, inşallah bir gün çağıraraq yenə süsü. Bayaq ki, pişik yadımdan çağırıyor. O pişiyi paket eləyin. Leyla xanım verəcək, aparsın. Bir siz niyə belə dura bilər? Məsəl üçün, ayı da belə dura bilər. İndi ayı tapmamışdın da, pişik qoymuşdun. Bax, pişik elə deyən anda nə olur? Ayı, ayı elə deyən seni tapacaqdınız. Ayı. Leyla xanım, mən bir şeyə fikir vermişəm ki, siz gah varsız, gah yoxsuz. Həm varsız, həm yoxsuz. Yəni, onu özünüz elə istəyirsiniz, yoxsa sadəcə vəziyyət elə tələb edir? Yox, sözün düzü deyim ki, sadəcə... Bir zamanda daha çox idi da, Leyla Ramazanlı daha çox var idi ortada, daha çox adı səslənirdi. Bilirsiniz niyə? Onda efirlərdə klip saatları da daha çox idi, kliplərim yayımlanırdı. Və sizə deyim ki, həmişə biraz belə qalmaqal verilişlərdən uzaq olmuşam, indi də eləyəm. Ancaq özümə aid olan verilişlər, biraz seçiciliyim var, bu mənim, yəni əvvəldən belə olub, indi də belədir. Bizi seçmişsiniz sizə, təşəkkür edirsiniz. Bəli, bəli. Özümə aid olan verilişlər, özümə aid olan musiqilər, yeni mahnım çıxdısa onu mütləq təqdim eləməliyəm. Bax, belə belə. Yeni mahnı gözləndirdim. Bu sizin, bəli. Bugün papurim oldu da, bayaqdan nə qədər rəqs elədin sən? O heç, onu bildin. Bəli, bəli, o da olacaq. 24 dəqiqəliyi mahnı. 45 dəqiqəliyi, o da olacaq. Sənətlə əlaqədar da belə bir sual. Siz baxla pul yığırsınız, Leyla xanım? Yox. Yığmışsınız? Yox. Bəs eləyir də, daxıla ehtiyac yoxdur. Yox, ümumiyyətlə, mən biraz yığacam insanam, ancaq... Daxıla sığmır sadəcə. İşlər... Yox, ümumiyyətlə, yox, elə insan var ki, o simicdir, pulunu yığır, heç ara xəşdəmir. Ancaq, yox, mən çox əlaqçıq insanam. Yox, onlar nə gözə qonağımız var. Əlaqçıq insan. Bu pul söhbətinə girməyək və təəssüf olsun ki, bu pul söhbətini biraz gec başladıq. Efirimizi artıq bitirməliyik, çünki başqa verilişində vaxtına girdik. Söhbət o qədər maraqlı, o qədər gözəl keçdi ki, heç istəməzdik bu veriliş qutarsın. Bəli, elədir. İnsanın könlü, ürəyi açıq olar. Amma başa düşən, bir dənə söz var, başa düşən insana gərək olsun. Bəli, hamınıza başa düşən bir insan arzulur. Təşəkkür edin, gəldiniz qonağımız oldu, dəvətimizi qəbul edin. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Olduqsa xoş idi, maraqlı idi. Ülvünün maraqlı, bilməm, maraqlı idi yoxsa oyunları. Çox maraqlıydı, çox. Və əziz tamaşaçılar, sonda bizim gözəl ansamblımız, Uğur ansamblına təşəkkür edirik və sabahları eyni dəqiqədə, eyni saatda, eyni saniyədə yenə də Space TV-də üçümüz verilişini izləməyi unutmuruq. Hələlik!